Avqust ayı üçün alışmadığımız yağışlı hava özüylə ciddi problemlər gətirdi. Xüsusən də Qaradağ rayonu ərazisində yerləşən ticarət mərkəzləri sözün həqiqi mənasında su altında qaldı. Mağazalara dolan yağış suları obyekt sahiblərinə xeyli ziyan vurdu. Kanaza sistemi təmiz daşıb oradan tökülüb bura. Normal işləmir kanaza. Verir də bu mənim mağazamda bu 2 minli burada 2 saat hazır 10 minli 15 minli mal belə batıb məhv olub. Mallar heç nə ələ gələn gələcək gəlməyən tutulacaq gedəcək. Ya yağış yağar zərər görürlər ya da yağın olur məhsulları yanır kül olur. Görüntülər Sədrə İcarət Mərkəzindəndir. Gizli saatlarından yağan yağış Qaradağ rayonu ərazisində fəaliyyət göstərən Sədərə və Binə ticarət mərkəzlərini suyun altında qoyub. İntensivləşən yağış daha çox Sədərə ticarət mərkəzindəki mağazalara dolub. Hər dəfə paytaxt ərazisində düşən güclü yağışdan sonra ölkənin ən böyük ticarət mərkəzləri olan Binə və Sədərə ciddi ziyan dəyir. Mağaza sahiblərinə böyük məbləğdə zərər görür. Bu dəfə isə güclü yağışdan sonra ticarət mərkəzlərindəki yüzlərlə mağazadakı mallar yararsız vəziyyətə düşüb. Səbəbi isə bu ticarət mərkəzlərindəki yağış su ötürücü qurğuların normal işləməməsidir. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli İxlas Etmə Xidmətlərinin qüvvələri əraziyə cəlb olunub. Aidiyyəti qurumlar məlumatlandırılıb. Obyekt sahibləri deyir ki, hər dəfə güclü yağışdan sonra ticarət mərkəzindəki mağazalara su dolur və obyekt sahiblərinə küllü miqdarda ziyan dəyir. Ticarət mərkəzinin rəhbərliyi söz gedən problemdən illərdir ki, xəbərdar olsa da hər ki ciddi tədbir görülmür. Malınıza ziyan dəyir. Ola bilər 35-40 min arası manatını. Batır selin suyun içinə. Yer pulunu ödəyirik, vergini ödəyirik. Siz özlərinə deyirsiniz bunu qarşı? Deyirik, baxan yox. Qədər ziyan dəyirsiniz? Çox dəyirdik. Bütün nə qədər nisiyə gətdiyim bütün mallar da hamısı suyun palçığın içində. Bəli, məktəb ləvazımı satıb. Nə qədər ziyan dəyib sətən? 5 minlik. Güclü yağışdı, daşqın oldu. Həm kanalizasiyadan, həm krişadan bəli, damır tökülüb. Dəymişsiz, yanın qarşılığını ödəyəcək bazar rəhbəri? Ya, sağ olsun, göndərmiş nümayəndələri, gəldilər, yazdılar, qeyd elədilər. Dedilər ki, kömək olunacaq. Mağaza sahibləri onlara dəymiş ziyanın ticarət mərkəzinin rəhbərliyi tərəfindən qarşılanacağına ümid etsələr də, Sədərə ticarət mərkəzinin rəhbərliyi isə mağaza sahiblərini mağazaları sığorta etdirməməkdə ittiham etdi. Nə malınız ziyandır? Çox, bir dənə sağlam mal yoxdur. Başqa çıxara biləcəksiniz? Xeyr, hamısı gedir evə. Nə qədər mal? Çox, çox, çox. Deyə içəriyə bax, patoloq uçub yerə, əməlli başdır. Oburu tükana baxın, bütün çöküb yerə. Bazar rəhbəri nə deyir bəs? Valla hərəkət səs səmir yoxdur. Niyə sığortalamırsınız mağla? Bu qədər malınız var, sığortalatdırmırsınız. Nə bax, olmuş. Bundan sonra sığortalatdıracaqsınız. 100%. Sığortalananlar var. Eləməyənlərdə dərs olsun, eləsinlər də mallarını sığortalasınlar. Hər dəfə mağaza sahiblərinə yüz minlərlə ziyan dəyir. Bunun qarşısını almaq üçün yəqin ki bir yolu var da. Əlbəttə ki yolu var. İndi bu geniş miqyaslı tədbirlər görülməli. Görülən o tədbirlər bunu kifayət eləmir, çatdırmır. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti avqustun 30-u gecəyədək davam edəcək. Ara bir yağış yağacağı, bəzi yerlərdə intensiv olacağı gözlənilir. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.